Teşekkür ederim. Çok sağ olun. Bu böyle güzel şağıran ürəkdən sonra deyirik əslan hoşçlar, əziz dinləyicilərimiz. Hoş gördük sizin hər birinizi, vaxtınız xeyirli, gününüz aydın olsun. Elə bu dəqiqələr üçün Dulmaz Xalq Şairi Bəxtəri Vahabzadəni xatırlayıram. Deyir, muğam bir xəzinədir, aşarıdır duyğular. Muğamda kədər də var, muğamda sevinç də var. Muğam mənim xalqımın misilsiz kamalıdır, tarixidir, eşqidir, arzusu, amalıdır. Bəli, biz bugün əzizlərimiz könül dünyamızın bugünkü buraxılışında yenə o amaldan, yenə o eşqdən, kamaldan, arzu və diləkdən, ona gedən yoldan danışacağıq dəyərli qonaqlarımızla birgə. Deyir, Cabir Novruz ki, sağlığında qiymət verin insanlara. İndi sizə təqdim edəcəyim insan doğrudan da əsl sənətkarı nəzərə alsaq ki, xalq seçir və sağlığında öz dəyərini, hörmətini, rəğbətini, məhəbbətini qazanmış sənətkardır. 55 ildir ki, muğam yoluna, sənət yoluna xidmət edir. Dədə Süleyman el arasında belə adlanır. Respublikamızın əməkdar artisti, prezident təqaüdçüsü Süleyman Abdullayev bugün bizim qonağımızdır. Hoş gəlmişsiniz Süleyman müəllim. Çox sağ olun. Və xalq artisti Firuz Əliyevin rəhbərlik etdiyi muğam instrumental ansamblu. Mirnazim Əsədullayev, kamançada əməkdar artist, hoş gəlmişsiniz. Və Süleyman Abdullayevin oğlu Cümşüd Abdullayev də bugün bizimlə bir məclis paylaşacaq. Hər birinizə xoş gəldiniz və digər musiqiçilərin adını çəkə bilmədiyim. Xoşdur sizi bizimlə bugün görmək. Biz bilirik ki, Süleyman müəllim, ya dədə Süleyman deyim, bilmirəm, hansını deyim, müraciət hansı formada eləyim, deyir. Biz çox yaxşı bilirik ki, taleyin verdiyi qisməti həmişə çox gözəl şəkildə paylaşmışsınız. Özünüz üçün, ətrafınız üçün, mühit üçün, sənət üçün. Bu məsələnin başqa bir tərəfidir, amma dədə Süleyman bugün nağıl qoyub baş altına, ümid qoyub diş altına, ətək qoyub daş altına. Baş-başıyıq, yaşayırıq. Amma siz necə yaşayırsınız? Seyid Amir qəşək şiiri var. Deyir, məşhurudur, eşq aləmi bir ruha qidadır. Vay, vay o kəsin halına cananı cidadır. Bu eşq-i məhəbbət ki var, o bir sirr-i xudadır. Gənclikdə ağardan saçını Seyid ağadır. Bu şair dünyaya qoca gəldi, qoca getdi. Heç bilmədim. Cavan ömrüm, necə gəldi, necə getdi. Amma mən bilirəm ki, cavan ömrüm yaxşı gəlir. Birazdan gətirmişəm, yaxşıdır, çox gözəl. Xalqın maverdiyi qiymətdən fərəhlənirəm. Prezidentimiz maverdiyi qiymətdən ruhlanıram. 75 yaşın içindəyəm. Maşallah olsun, heç görsənmir, hə, Firuz müəllim? Heç görsənmir. Sizin də səsinizi eşidək. İcazə verin, Süleyman müəllim, bir oğlunuzun da səsini eşidək. Cümşüd bəy, necəsiniz? Firuz müəllim, sizi də bir hal-əhval tutaq. İnşallah yaxşısınız. Yaxşı görünürsünüz çünki. Dədə Süleyman, biz hamı çox istəyirik. Madam ki, bugün onun sənət işığının başına yığışmışıq. Ümumiyyətlə, mən həmişə bu sözü deymişəm. Dədə Süleymanla ünsiyyətdə olanda yaxın keçmişin ətrin, təravətin, enerjisini alırsan. Bu, başqa bir sirdir. Bəlkə də aşınızdakı bu xara papaq da mənə bir balaca rəvac verir bu fikri söyləməyə. Həm də bu faktor da var. Ola bilər. Neçə yaşdan sirdaşdı başınıza? Neçə yaşdan deyirəm bu xara papaq sirdaşdı sizə? Demək, bu 25 il olar. Biraz bu səhnə adamları biraz təmtəraxı olmalıdır. Aha, bəli. Ona görə də bunu aldım, qoydum başıma. Süleyman müəllim, az önce söylədiyiniz qəzəli... Siz oxumuşsunuz axı muğam şəkildə? Oxumuşam. Seyyidə köçürtmüsünüz? Oxumuşam, çox qəzəllər oxumuşam Seyyid Əzimdən, Vahiddən, Füzulidən. İlkin dəqiqələrdə bir avaz eşidək. Mənim avazımı eşidək. Mikrofona yaxınlaşaq, ya mikrofon bizə yaxınlaşsın demirəm. Süleyman, elə burdan oxuyun da. Oxuyaq da, bir ağız oxuyaq da. Bir ağız. Necə istəyirsiniz, necə rahatdır, buyurun. Cavanlığım getdi yerimdən
heyim cavanlığım getti elimden ömrümün gülşeni soldu kocaldın yağım evrakı pozulan bu şair köylü şair köylü gemler deryasına daldı kocaldım bana kocaldım kocaldım ömrümün ilkini yandıkça her den yan ömrümün ilkini yandıkça her den otup yanıram heste ciğerden Üzüm kara yolsun ay bina gerden Senetim ahuzlar oldu kocaldım ey kocaldım ey kocaldım Şairem gezdirem yatan bektimi Şairem yazdıram yatan bektimi Gurbetele atan bektini Görenler oyadı yatan bektini Kervanım yollarda kaldı kocaldı Cahangirlere vermeyip tacı Kimine şirindi kimine yazı Gedanın başına koysan da tadı Yine gedanın bildirecekti şair Dehşetlere şahit sen özün Odlu cehennemler görüptür gözün Çalışçı dillerden düşmesin sözün Bu dünya seniden Beni de öldürecektir Azizim oyunu görüm Oynasın bir balam boynu görüm Allah'tan arzum budur ay seyar akanım Karabağ alınsın Senin bu verilişini Şuşa'da görüm Ey nazlı dilberim Ey tane hükerim Sen gülenden
olun. Ürəkdən alqışlayıram Süleyman müəllim. Uzun oxudu mu deyəsən? 1000 yaşın. Çox sağ olun. Allah səsinizi qorusun. Sağ olun. Var. Allah sizi bizim üçün qorusun. Süleyman müəllim nə deyək? Xalq şairi Fikrət Qoca ilk öncə qocalıqdan danışdıq. Qoy bir yarı zarafat eləyim, bəlkə biraz durulaq, hə Firuz müəllim. Deyir qocalığı boynuma almıram. Qocalıq özü çıxır mənim boynuma. Hə düz deyir. Bincə bana deyərsiniz Süleyman müəllim. Yox, mən boynuma alıram ki, yaşdaş uşaq. Amma maşallah səs yerində. Səs saxlamaq lazımdır. Nəyə bu arada daha doğrusu müşahidə elədim. Zaman keçdikcə bəlkə illərin gətirdiyi bir o ürəyə bir yanğı da var. Ya qayğıların çoxluğundan da səsinizdə kədər daha çox artıb, yanğı daha çox artıb. Bilmirəm siz özünüz bunu istəyirsiniz yoxsa yox. Amma bunu dinləyən daha çox tutur. Valla səslər cürbəcür olur da. Olur şirin səs, olur məsələn. Elə şirin səslərimiz olub ki, məsələn, Xanəmidən, Seyiddən, Yaqubdan, Arifdən, Cabirdən, Ağxandan. Ondan sonra bu gələn cavan oxuyanların çoxunun səsi şirindir. Bir var səsin şirinliyi də olsun, həm də səsin gözəlliyi olsun. Mən onu demirəm, o məndə var. Cəmaat deyirsə, sağ olsunlar. Məndə səsi saxlamaq qaydaları var. Məsələn, o qədər şeylərin arzusunda olmuş ki, onu yeyək, onu yeməyək, onu qorumaq lazımdır. Səs qorumaq lazımdır. Qoruyursunuz siz Süleyman müəllim? Çox, çox. Bu yaşımda da qoruyuram. Necə qoruyursunuz? Bir balaca araş verin, görək bizə. Necə qoruyursunuz səsinizi? Səsin qorunmağı bilirsən nədən? Xanədən özündən. Sən görürsən ki, bu nə isə yeyirsən, o sənin səsini xarab eləyirsə, onu yemək. Maraqlıdır, səsi nə xarab eləyə bilər? Səsi çox şey xarab edir. Məsələn, bir neçəsini içdim. Çox maraqlı gəldi bu. Məsələn, çay içərsən görürsən ki, o zəhərli sudur. Zəhər axı telləri bürüşdürür. Səs tellərini bürüşdürür. O mümkün olundu oxuyasan. Nə bir şey. Səs şirinliyi ayrı şey. Yanğı başqa şeydir. Bəzən görürsün ki, Firuz müəllim, mən nəyə diqqət edirəm? Çox üzr istəyirəm Süleyman müəllim. Bir balaca dinləyici olaraq mən də bu daxil edeyim. Səs mükəmməldir. Amma yapışmır da sənə. Ay, sağ olun. Yeniyəsə, mümkün deyil. Yapışmır. Yəni, doğrudan da yapışmaq, o yaxşı mən də el dilindən desək, şirinlik başqa bir şeydir.